Osman Bumanlı Əmisoğlu Sanan tərəfindən Beyradan rayonumuzun şəhidi Şirov Azərə əsrindən Allah şəhidlərimizə rəhmət edir. İnsan deyil oha, bunu kim eyləsə inkar Onları bir əmanətdi, bizə hər neyimiz var Qurban edər icahidə həm nurlana azər Onları bir əmanətdi, bizə hər neyimiz var Qurban edər icahidə həm nurlana azər Saydım vətəni, yurdum müqəddə sənə azər Qeyyət və şüzayə dolu qan yaddaşımızda İsmin Qarabağla yazılır yan-yana Azər Qeyyət və şüzayə dolu qan yaddaşımızda İsmin Qarabağla yazılır yan-yana Azər Təbəssümdən əsər iz Ölməzdi şəhidlər deyib Allah bilir biz Cahid atanın gözləri yollardadır sənsiz Dözmək çox ağırdır bu qəmə hicrana azər Cahid atanın gözləri yollardadır sənsiz Dözmək çox ağırdır bu qəmə hicrana azər Saydım vətəni yurdum müqəddə sana azər Qeyyət və şüzayə dolu qan yaddaşımızda İsmin Qarabağla yazılır yan-yana Azər Qeyyət və şüzayə dolu qan yaddaşımızda İsmin Qarabağla yazılır yan-yana Azər İmanlı, savadlı Bir yurt yerimiz, and yerimiz var vətən adlı Həm Cəbrayıl uğrunda mədar, həm də qubadlı Olmur nəsib o mərtəbə hər insana azər Həm zəngilənən çində füzuli döyüşündə Dağ çəkmişən hər dəfə yağı düşmana azər Saydım vətəni, yurdum müqəddə sana azər Şüzayə dolu qan yaddaşımızda İsmin Qarabağla yazılır yan-yana Azər Qeyrət və şüzayə dolu qan yaddaşımızda İsmin Qarabağla yazılır yan-yana Azər